Azərbaycan Respublikasının Əmək Məcəlləsinin 70-ci maddəsinin C bəndində işçi öz əmək funksiyalarını və əmək müqaviləsi üzrə üzərinə düşən öhdəliklərini layiqincə yerinə yetirmədikdə və həmin məcəllənin 72-ci maddəsində nəzərdə tutulmuş, yəni sadalanan halları kobud şəkildə pozduqda 72-ci maddənin C bəndi ilə işdən çıxarılır. Yəni 72-ci maddə də bundan ibarətdir ki, yəni işçi bir iş günü ərzində heç bir xəbərdarlıq etmədən işə gəlmədikdə 72-ci maddə ilə işdən çıxarıla bilir. Bundan əlavə olaraq işçi narkotik vasitələrdən istifadə etməklə, psixotrop maddələrdən istifadə etməklə, alkoqollu maddələrdən istifadə etməklə işə gəlməsi və ya iş vaxtı da həmin maddələri qəbul etməsi nəticəsində də, yəni 72-ci maddə ilə işdən çıxarıla bilər. Bundan əlavə olaraq işçi işlədiyi yerdə mülkiyyətçiyə hansısa bir maddi ziyan vurduqda, işlədiyi yer üzrə digər iş yoldaşlarına hansısa bir xəsarət yetirdikdə və bir sıra bu hallarda Əmək Məcəlləsi qeyd edir ki, 72-ci maddənin C bəndi ilə bu şəxslər işdən çıxarıla bilər. 72-ci maddənin C bəndində olan halla işçi işə götürən tərəfindən işdən çıxarılırsa, təbii ki, belə olan halda işçi öz hüquqlarının bərpası üçün məhkəməyə müraciət edə bilər. Məhkəməyə müraciət etməmişdən qabaq da bildiyiniz kimi əmək münasibətlərində mediasiya təşkilatına müraciət olunur. Mediasiya təşkilatında əgər işə götürən onu işə bərpa etmirsə, yəni barışıq əldə olunmursa, həmin arayışla məhkəməyə müraciət etməklə öz pozulmuş hüquqlarını bərpa etmək hüququna malikdir.